Məni izləyən hər kəsə salamlar. Bu günləri mən sizə qurutun hazırlanmasını göstərəcəm. Yəqin ki, çoxlarınız bilirsiniz ki, qurut xəngəlin əvəz olunmaz bir ağartı məhsuludur. Hansı ki, mən sizə göstərəcəm onun hazırlama qaydasını. Bir torba götürürük, hansı ki, bir tərəfi bağlı olmalıdır. Və qatığı, burada məndə 2 litr yarım qatıq var, hansı ki, evdə özüm hazırlamışam o qatığı. Qatığı süzürük həmin torbanın içinə və torbanın ağzını yaxşıca bağlayıb bir yerdən asırıq. Elə bir yerdən asmalıyıq ki, o qatığın tərkibindəki olan su hamısı, altdakı qaba hamısı süzülsün. Demək, bu şəkildə torbanın ağzı, bu sırf, demək, onu nəzərinizə çatdırım ki, bu sırf məndə qatığı süzmək üçün həmişə lazım olan bir torbadır. Hansı ki, mən həmişə ondan istifadə edirəm. İstifadə etdikdən sonra yuyuram, quruduram. Yəni, həmişə mənə lazımlı olan bir şeydir. Sizə də həmişə əlinizin altında olsa, yaxşı olar. Və bir gün ərzində gecəni səhərə həmin bu torbanı asıram. Artıq baxın, səhərdir, suyu tam süzülübdür. Bu suyu tullamayacaq. Mən bu suyun içində pendir saxlayacağım. Onu da sizə göstərəcəm. Baxın, torbanın içindən çıxan ağartı budur. Demək, suya duz qatırıq ki, su çürüməsin həmin bu su və bu suyu qoyuruq qırağa, bizə bu pendiri saxlamaqda lazım olacaq. Ondan sonra nə edirik? Deməli, bir taxtanın üzərinə klok səririk. Pingvin klokdan istifadə etmişəm hal-hazırda. Duzu əlavə edirik ağartının içinə, hansı ki, bu torbanın içindən çıxartdığımız ağartıya. Yaxşı-yaxşı yoğururuq. Əlimizdə yaxşı-yaxşı yoğururuq. Yəni, duzu ağartıya yeridirik. Duzu niyə görə yeridirik ki, iylənməsin. Günün altında, bilməli, pişdikdə, qaldıqda ağartımız iylənməsin. Həm də onu saxlayan duzdur. Ondan sonra bu şəkildə yumru-yumru şariklər edib, taxtanın üzərinə qoyub, günün altına aparırıq. Haradasa bir həftəyə, iki həftə, yaxşı gün olsa bir həftəyə quruyacaq. Bu şəkildə günün altında qalır və hər dəfə onu o üz-bu üz dəyişməklə hər tərəfini quruduruq. Artıq qurudlarımız quruyubdur. Çatlamağından narahat olmayın. Çatlamağı onun hazır olmağından yəni dəlalət verir. Əgər rahat şəkildə tak-tak səsi eşidirsinizsə, qurudu bir-birinə vurduqda, tak-tak səsi eşidirsinizsə, üzərindən əl vuranda rahat qopub düşürsə, demək artıq qurudunuz hazırdır. İnanın ki, qışda, yəni hazırlamağınızı peşman olmayacaqsınız. Qışda əlinizdən tutacağı xəngənin əvəz olmaz bir dadıdır. Siz də hazırlayın, sizdən uşucanlıqla yiyin. İnşallah ki, siz də bəyənərsiniz. Bəyənsəniz, abunə olub like etməyi unutmayın. Sağ olun, salamatla qalın.